Azərqaz İstehsalat Birliği yanında İctimai Şuraya seçkilərin ikinci mərhələsi keçirilir. Əvvəlcə seçki komissiyası üzvləri tərəfindən bültenlər hesablandı və daha sonra seçki prosesinə start verildi. 77, 78, 79. Birliğin inzibati binasında təşkil olunan seçki saat 11:00-da başladı və 16:00-a dək davam edəcək. Qeyd edək ki, aprel ayının 30-unda keçirilən seçki prosesində namizədlərin heç biri ümumi seçkilərin 50%-sini toplaya bilmədiyindən seçki komissiyası ikinci mərhələyə dair qərar qəbul edib. Artıq ikinci turda namizədlər arasından İctimai Şuraya üzvlər səs çoxluğu sıralaması seçiləcək. Yəni 17 namizəddən daha çox səs toplayan 11 nəfəri İctimai Şuraya üzv seçiləcək. Birinə kimi artıq 83 dənə təşkilat, yəni İctimai Birlik həmin səsvermədə prosesdə iştirak etmək üçün müraciət etmişdi. Məsələ də bundan ibarətdir ki, 83 İctimai Birlik, yəni 17 dənə namizədə səs verməlidir ki, onlar İctimai Şurada təmsil olunsunlar. Və səsvermənin sonunda sadə səs çoxluğundan 11 nəfərin, yəni ilk sırası ilə olan namizədlər, yəni keçəcəklər. Ona görə də bir günün sonunda biz artıq Azərqaz İstehsalat Birliyinin yanında formalaşan İctimai Şuranın tam tərkibdə kimlərdən ibarət olduğu haqda müfəssəl məlumat əldə etmiş olacaq. Birliyin rəhbərliyi baş verən bütün proseslərdə aşkarlığı, şəffaflığı təmin edilməsi üçün ümumiyyətlə, kommunal xidmətlərin çox həssas qəbul edildiyi üçün belə bir imkan yaradır ki, geniş ictimaiyyət, vətəndaş cəmiyyətləri institutlarının təmsilində baş verən bütün prosesləri nəinki müşahidə etsinlər, eləcə də mövcud vəziyyətin təkmilləşdirməsi ilə əlaqədar təkliflər versinlər. Bununla bağlı ictimai müzakirələr keçirilməsi, rəy sorğularının aparılması, yəni bütün bu üsullardan istifadə edərək eyni zamanda müştəri abonent məmnunluğunun təmin edilməsidir. Xatırladaq ki, seçki prosesinə 2021-ci ilin fevral ayının 16-sından başlanılıb. İctimai Şura üzv olmaq istəyən namizədlərin qeydiyyatı isə mart ayının 19-nə dək davam edib.